Yox, deputat kimdir ki? Tövbe yox. Bir dərdimizə maraqlansın ki tanıyaq da. Deputat mən tanımıram onu. Təzə köçmüşəm bura, tanımıram onu. Deputatımız Mehriman Əliyevdir da. Vallahi tanımırıq. Xeyr. Yox. Xeyr. Yox. Xeyr, tanımırıq. Vallahi tanımırım. Əvvəl bilirdim ki, Mehriban Əliyeva idi, indi bilmirəm kimdir. Yetimlərə bir az yer dursunlar, bəsdir bu qaçqınlara baxsınlar. Yetim də bir insandır da, Azərbaycan vətəndaşı. Yapın üzvüyəm, amma heç nə eləyə bilmirəm. Bir dənə ev istəyərdim, bir dənə iş. Başqa şey, heç nə istəmirəm. Tövbə yox. Heç görməmişəm, gəlmir, getmir, heç yerdə də tanımıram. Təşvil eləyərəm ki, görünsün, bilinsin, gəlsinlər, getsinlər. Belə işləyənlər çoxdur, yaxşıdır. Ancaq ki, belə hal-hazırda yoxdur, görməmişim. Yox, deputat kimdir ki? Və hər şey qanun edib, olsa görməmiş, yəni ona görə. Burada yəni, əsas olur ki, insanlar yaxşı olsun, insanlar yaxşı baxsınlar. Deputat mən tanımıram bunu. Yəni, anlayışım yoxdur. Gücümüz çatmır, nəsə istəyirik əlimizə alaba, məsələn, deyimdir, paltardır, almaq istəyirik, ala bilmirik, imkansızlıqdan. Təzə köçmüşəm bura, tanımıram olaraq. Bəs xalqına xidmət eləsinlər, bəs sabah. Eləyirlər, biraz da çox eləsinlər. Həm onların borcudur. Yox. Tanımıram, həyatımızla maraqlamır və özüm ən pis vəziyyətdə yaşayıram. Oğlum döyüşçüdür, hələ onun haqqını mən tələb edə bilmirəm. Gedib haqqımı dedim, uşağım dedim, kontuziya alıb, qulağı döyüşəlib, devir salamat gəlib, ayağı yerindədir, qulağı yerindədir. Heç nə, bir dənə döyüş bülü alıb uşağım. Belə dövlət olar, hani belə dövlət? Hani bizim, demirsən, deputatdır. Deputat maraqlansın da mənim həyatımdan, evimin üstünü örtə bilmir. 32 yaşı var, evlənləri bilmirəm onu. Geri gəlsin ki, bizim bir dərdimizə maraqlansın ki, tanıyaq da. Kanalizasiya sistemi sıfırdır burada. Hamımız üzr istəyirəm, ambarlar qazır, dolur, hər ay 50-60 manat pul ödəyirlər. Bir də ki, bu su zat şükür Allaha müəyyən yerlərə çəkilib, yaxşıdır. Asfalt problemləri var məhlələr arası. Məsələn, bir götürək bizim məhlə, orada asfalt yoxdur. Çox çətinlə, cəmaat palçıq, malçıq, zülümlə gedir. Amma belə qalan müəyyən şeylər yaxşıdır. Və Milli Məclisin fəaliyyəti bizi qani eləyir deyəndə edir də, etmir də. Həm yaxşıdır, həm pisdir. Müəyyən işlər var ki, görsən ki, insanların orada qaydına qalır. Müəyyən də görsən ki, qaydına qalmırlar da. Xeyr, tanımırıq ki, çünki o bizi tanımır. Deputatlığa namizəd verəndə, yaxud bələdiyyə namizəd verəndə qapı-qapı döyüb yalvarırlar. Amma sonra ki, seçiləndən sonra, xeyr, heç kimi heç bir-birini tanımırlar. Bizi ilə maraqlanmalıdırlar, çünki biz onları yaşadırıq, bizim sayəmizdə onlar seçilirlər. Bir balaca yerdir, nə olar, yemiyün, bir maşın kamazı, asfalti yemiyün, bura eləyin də, bu bir. Ən böyük iradım olur ki, deputatlarımızdır, bələdiyyədir, kənd səvətidir, hamısı onlar protiv, o Azərbaycan neydi, protiv itlərə, pişiklərədir. Qoy bir dənə onlar üçün bir kimsəsiz evləri düzəldik, biz millət də onlara kömək eləyik, aparıb öldürməsinlər, günahdır. Məclisin fəaliyyəti qanun edir mi? Xeyr, çünki onlar bizim üçün fəaliyyət göstərmirlər. Deputatımız Mehriman Əliyevdir. Deputatımız əlat, hər şey zordur. Deputatı adı yadımda qalmır, ancaq bilirəm ki, maraqlanır, zəng gəlib soruşmuş. Özüm çox uşaqlı anayam, danıyır bizi ailəmizi. Yəni, uşaqlar üçün iş yeri açılsaydı, məsəl üçün. Ne bilim, biraz da bax, çox uşaqlı ailələrə, biraz nəyinə. Məsəl üçün, özüm neçə ilə 11 uşaq anasıyam da, sosial yardım üçün müraciət eləyəndə biraz çətinlik çəkmişim. Qiymətlər biraz şəhərdə aşağı. Məsələn, ən zərbə çəkən biz ailəyik də, böyük ailələr çox əziyyət çəkir. Xeyr, tanımırıq da. Hər yer palçıqdır. Tanınmaya yaxşıdır ki, əhalinin içinə çıxsın. Cəmaatın əhval-ruhiyyəsinə baxmaq lazımdır. Mən də neçə illərdə burada işləyirəm də. Mən göy tanımıram. Palçıqda gedib, palçıqda gəlirəm. Xeyr, maraqlanmamışam, tanımıram da qədər. Sakin kimi deputatımız neyə bilər ki? Deputatımızdan irəlidə olan adamlar eləsinlər, hər bir şey baha, dolanmaq mümkün deyil, çətinlik deyil. Hamı eyni vəziyyətdə bitər, sürünürük, valla. Çox pis vəziyyət. Heç deyirsəm ki, mən Milli Məclisinin fəaliyyətinə maraqlanmıram, nə heç televizora baxmıram. Deputatımızı da tanıyıram, prezidentimizi də tanıyıram. Mehriban xanım Əliyeva. Buradan deputatınıza təklif və iradlarınız nə olar? İradım yoxdur deputatına, iradım olacaq. Mən orta təhsilliyəm, onlar institutlarınmış adamlardır. Onlara nə iradlayacaqlar? Çox gözəldir hər şey. Mən heç bir deputat tanımıram. Bilmirəm. Başım da çıxmır. İşsizəm, pensiya almıram. 65 yaşda eləyiblər pensiya. Mən də 64 yaşım var. Bunu elə yenə 63-64. Mən də pensiyanı alın. Dedim, oturum nəvələrimin yanında. Deyim, Allah canınızı sağ eləsin. Allahı bilsin, özləri bilsin. Biri deyir ki, yaşı azaldın, o birisi deyir ki, yox, naburud 67 yaş edir.